من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله الأمين حبيبنا وحبيب إله العالمين أبي القاسم محمد واللعن الدائم على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. صدق الله العلي العظيم. أما بعد يا عباد الله أوصيكم ونفسي بتقوى الله واتباع أمره ونهيه. Hoş gördük. Değerli müminə bacılarım ve mümin kardeşlerim, bugün cümədir, cüməmiz mübarek olsun inşallah. Cümədə cəm olduğumuz kimi Allah Teala bizleri öz evinde, öz cennetinde cəm eləsin. Her zaman olduğu kimi ilk önce özümü ve sonra sizleri ilahi təqvaya riayet etmeye davet edirəm. Allah'ın emrinde möhkəm olaq. Allah'ın halalın halal, haramın özümüz üçün və gələcək nəslimiz üçün əbədi haram bilək. Bugün danışdığım xütbə ahirət aləmindən bəhs edəcəm. Təbii ki, kifayət qədər əlimizdə Quran ayələri var, hədislər var və bilgilərimiz də var və biz çalışaq bütün bu fikirləri qısa olaraq, yığcam olaraq sizə çatdırım və bir neçə ayə və fikirlə də inşallah fikrimizi sonda dua ilə sizlərə təhvil verək. Bilirsiniz, dünya həyatı sürətlə irəliləyir. İnsanların çoxu isə qəflətdədir, qəflət içərisində yaşayır. Dünya nə qədər inkişaf etsə də, dünya nə qədər hərəkətdə də olsa, amma təəssüflər olsun ki, insanların fikirləri dünyadan ayrıla bilmir, dünyaya meylləri çoxdur, dünyaya istəkləri və rəğbəti çoxdur. Təbii ki, mən bunu insanın cisminin zəif olması ilə əlaqələndirirəm. Çünki insanda iki varlıq var. İnsan vücudun iki şey əsas tərkib olaraq təşkil edir. Biri cisimdir, biri ruh. Təbii ki, dünyapərəstlər cism aləminə şamildir. Çünki vizual görüntü cisim dünya meyllərinə aşıqdır. Amma ruh qəflətdə olanda, ruh öləndə insan təbii ki, ahirəti unudur. Dünya ahirət üçün əkinəcəkdir. Gərək bu dünyada biz toxum əkə bilək, birinci növbədə yeri təyin eləyə bilək. Çünki yer münbit olarsa, əkdiyimiz hər hansı bir toxum, hər hansı bir dən və bitki o yerdə tutacaq və gələcəyinə cücərib inkişaf eləyəcək. Yer də, zəmin də əsas faktlardan və şərtlərdən biridir. Ona görə dünyamızı gərək elə kökləyək ki, elə formalaşdıraq ki, ahirəti də itirməyək. İmam Sadiq əleyhissalamın hədislərində qeyd olunur, lənətlənmişdir o kəs ki, dünyasını ahirətinə və ahirətin dünyasına satır. Ərəbcəsi də belədir, istəsəniz ərəbcəsini də deyə bilərəm. Məl'unun məl'un, leysə minnə mən tərəkə dünyahu li ahirətih və ahirətih li dünya. Dünyasını ahirətinə satan, ahirətini dünyasına satan bizdən deyil, lənətlənmişdir. Yəni, insan elə həyat tərzi qurmalıdır ki, həyatını da gözəl şəkildə başa vurmalıdır və müvəqqəti maddi məhdud olan dünyanın sonluğunu və puç və mənasız olduğunu hiss edib, son dönüş Allaha qaydışını hiss edərsə, o ruhu yüksək olacaq, o qəflətdə olmayacaq. İnsan özünün yaşadığı həyata nəzər salsa, görər ki, bu dünyada zaman çox məhduddur.
yaşımıza fikir verək, necə sürətlə gəldi, 45, 50, 55 gəldi, çatdı. Adam var, görürsən, 70 illiyin qeyd edir, deyir, öz ürək sözləridir, deyir, ürək sözüm belədir. Vallahi bilmirəm, bu dünyanın harasından və sonuna qədər, yəni bu günə qədər necə başlamışam və necə gəlib bu yaşa çatmışam, saçlarım ağarıb, mənim xəbərim yoxdur. Yəni, insan qəflətdə olur, zahirən belə deyək də. İndi bir adama desən ki, sən qəflətdəsən, xoşuna gəlməz. Yəni, sən qafilsən, sən cahilsən falan. Bunlar biraz, təbii ki, insan ruhuna uyğun gəlmir, deyir ki, mənə niyə cahil deyirsən, niyə qəflətdə deyirsən, mənim gözüm açıqdır, bəsirətim açıqdır, filandır. Özünə xoş sözlər arzu edir. Amma insan fikirləşə ki, mən 70 yaşa, 75 yaşa çatdım, nə etdim və nə etmişəm, dünyam üçün nə etmişəm, axirətim üçün nə etmişəm. İnsan bunu düşünəndə artıq o qəflətdə qalmaq sıfırlanır. Yəni, biz bu qədər danışdığımızın kökündə Quran-ı Kərim bunları bizə öyrədir. Quran-ı Kərim bizə öyrədir. Harada dünya sözü varsa, onun ardıcında axirət gəlir. Bir dənə Qurana fikir verin. Quranın indi ərəbcəsi də oxuyan oxuya bilir. Azərbaycan dilində tərcüməsi var, oxuyursunuz. Dünya sözü gəlirsə, onun ardıcın axirət də gəlir. Dünya, Allah buyur, oyun oyuncaqdır. Axirət isə sizin əbədi məskunlaşdığınız yerdir. Yəni, bu ayələrə çox rast gəlmək olur. Ona görə biz həqiqi İslamdan danışanda biz baxıb görürük ki, dünya, tərki dünyalıq anlayışı fərqlidir. Yəni, bir var dünyadan əl çəkəsən, o başqa bir şeydir. Bir də var tərki dünya olasan, gedəsən dağlara çəkilirsən, insanlardan təcrid olursan, ailədən uzaqlaşırsan, həmən tərki dünyayam. Bu, İslamda bəyənilmir. İslamda belə bir şey yoxdur. Yəni, İslamı bilməməyin üzündən, savadsızlığın üzündən insanlar bəzən tərki dünya olur. Dünya ictimai bir fəaliyyət olmalıdır. İnsan cəmiyyətin içində olmalıdır. İnsan sosial varlıqdır, ictimai varlıqdır. İnsan münasibətlərini qurmalıdır, formalaşdırmalıdır və axirətin də o dünyanın içində əldə eləməlidir. Yox, mən təsbihimi götürmüşəm, gedib çəkilmişəm bir dənə kəndə, deyirəm, hə, bugün 1000 dənə zikr eləyim, onsuz da öləcəm də. Belə bir həyat, belə bir İslam, belə bir yaşayış tərzi yoxdur. Kim ki sizə desəm, tərki dünya olun, gedin, oturun kətdə, zikr eləyin, öləcəksiniz, bu İslam deyil, bu cəhalətdir. İslam deyir, sən cəmiyyətin içində olmalısan, sosial həyatın olmalıdır, vəzifələrin olmalıdır, ailə qanunların olmalıdır, işləməlisən, çalışmalısan, ömrünün sonuna qədər. Haçan gördün ki, daha həyat bitir, daha Allaha təslim olacaqsan, ora qədər insan işləməlidir, çalışmalıdır. Bəzi adamlar var, belə iş fəaliyyətindən dayanıb, ancaq gözləyir, hə, Allahdan buyuruq. Belə bir şey yoxdur, insan çalışmalıdır. Deməli, bir nəfər İmam Sadiq əleyhissalamın, 6-cı imamın yanına gəlir, imamın dostlarından olur. Belə bir sual verir ki, mən daha çox bezmişəm, dünya məni sıxdı, yorulmuşam, dünyaya bəzən aludə olmuşam, bilmirəm mən neyniyim. İmam buyurdu, açıq söz verdi, görüm nə istəyirsən. Dedim, mən o qazancılar ki, əldə eləməliyəm, o pula sahib olmalıyam, o pula sahib ola bilmirəm. Yoruluram, bezirəm. İmam dedi, çox pul istəyirsən? Dedi, bəli, mən çox pul istəyirəm. İstəyirəm, mənim pulum çox olsun. İmam buyurdu ki, o pulu sən neyniyəcəksən? Dedim, müəyyən hissəni qohumlarımı xərcləyəcəm, ailəmi xərcləyəcəm, sədəqə verəcəm, yol çəkdirəcəm, yardım edəcəm. Bunları deyə imam buyurur. İmam buyurur ki, sənin düşündüyün heç də dünya deyil, sən dünyapərəst deyilsən, sən axirətpərəstsən. Sən pul istəyirsən ki, axirət qazanasan. Dedi, doğrudur.
fikrimi çatdıra bilmədim. İmam buyurur ki, sənin bu faal işlərin axirət üçündür. Sən dünyapərəst deyilsən, sən axirətpərəstsən. Yəni adam var, deyir ki, ilahi mənə pul ver, sənin yolunda xərcliyim. Mənə imkanlar ver, sənin üçün xərcliyim. Sənə xatir xərcliyim. Amma adam var ki, 8 milyonluq ev tikdirir, mülklər, malikanələr, nələr, indi bu dünyanın içində hər şey var. Amma günlərin bir gün həmən o adamı gəzdirəndə şəhəri, 40 dənə evi var, 50 dənə villası var, nəyi var, deyir, bu bina çox xoşuma gəlir, bu kimin binası, deyir, sənin binandır da, tanımırsan. O qədər var dövləti var ki, öz aldığı binaları, imarətləri unudub. Amma bir kasıb görürsən, bir 2 mərtəbəli ev tikir, keçir gəlirdi, ilahi şükür ki, mənim 2 mərtəbəli evim var. Çox şükür ki, ilahi bu evi sən mənə vermirsən. İlahi şükür ki, bunu sən mənə qismət eləmirsən. Adamlar var, xəzinələrin içində üzür. Milyardların içində üzür, sonda xəzinə onu boğur. O xəzinənin zindanına çevrilir, həbs olunur. Belə bir söz var bizdə, deyir, neynirəm o var dövləti ki, o qızıl teşdi ki, içində qan qusun. Vallahi bəzən biz nankoruq, özümə deyirəm ki, bu qədər neymətlər ki, Allah verib bizə, yenə də göz doymur. Verib də Allah. Allah göstərməsin. Mən bilmirəm, indi o qardaş buradadır ya, yox. Mənim yəni gözümə dəymir. Amma heç dəysə də adını çəkmərəm, amma müraciətindən gördüm, mən bir paylaşım da eləmişdim. Bacısında problem çıxıb ilik xəstəliyi. Öz bacısına iliyin vermək üçün maşının satıb, evin satıb, indi hər kəs ona yardım eləyir. Bir ilik köçürtmə öz bədənindən bacısına verir 180.000 dollara. Deməli, insan, sən nə qədər böyük varlıqsan, niyə öz qədrini bilmirsən? Yaxşı, yığ. Nə olar deyəsən ki, ilahi, mənim 10 dənə evim var. Birin Allaha görə filan məzluma verirəm, filan yetimə verirəm, filan möhtəca verirəm. And olsun Allaha, sən əgər o işi görmüş olsan, Allah sənə elə bir cənnət verər. O tikdirdiyin dünyada binanın 1000 mislini sən axirətdə verəcəyin. Sən əgər o dünyada tikdirdiyin kərpicdirsə, Allah qiyamətdə onu yaquta çevirəcək. O binaları, kərpicləri mərcana çevirəcək, daş-qaşa çevirəcək, deyəcək, qulum, sən ki mənə görə bir dənə məzluma kömək elədin, yardım elədin, əl tutdun, bu da sənin mükafatın. Allah heç kimin mükafatın bu dünyada etdiyi əməlləri əvəzsiz buraxmaz. Allah səni boş buraxmaz. Allah bizi tutur. Biz özümüz Allah'tan uzaqlaşırıq. Allah bizə şah damardan yaxındır. Allah buyurur ki, qulum gəl. Gəl, sonda tövbə də etsən mən səni bağışlayacağım. Adam var, ömrünün sonuna qədər dilinə tövbə gəlməz. Egosu var. Ona görə imam buyurur ki, sənin bu niyyətlərin dünyapərəstlik deyil, axirətpərəstdir. Sən bacıva kömək edirsən, qardaşıva kömək edirsən, yolda qalana yardım edirsən, yetimə yardım edirsən. Bunlar hamısı Allah üçün olunan işlərdir. Ona görə mömin adamın pulu çox olmalıdır. Bax, bunu unutmayın. Bəzi adamlar var, deyir, səfalət içində yaşayıram. Xeyr, mömin yaxşı geyinməlidir. Möminin yaxşı maşını olmalıdır. Möminin evi olmalıdır. Möminin övladı olmalıdır yaxşı. Möminin başı ucu olmalıdır. Da möminin ki, gözü onun bunun cibində olsa, onun imanı zəif olacaq. Bəzən bizə İslamı doğru başa salmablar. Məndən incimin yəqin ki, bu söz xoşunuza gələcək. Bizə İslamı doğru başa salmablar. Bizə deyirdilər ki, yox, Həzrəti Əli elə məzlum filan. Həzrəti Əli məzlumluğu haqqında bəli əsərlər var. Amma Həzrəti Əli imkan sahibi olub. Bir nəfər Həzrəti Əliyə dedi ki, sən ki deyirsən möminlərin ağasıyam, bu nə geyimdir? Rişxənd edir də bir nəfər. Deyir, bu nə geyimdir? Əliyə yaraşan geyim deyil, axı əmirül müminin belə geyinməməlidir. Həzrət Əli deyir, gəl bura. Gəlir, üst paltarını çıxardır,
aşağıda bir köynəyin göstərir, gözü qamaşır. Deyir ki, həli o köynək nədir, bu köynək nədir? Dedi, "Hadəl libas libası deyitəm, bu yetimlərin paltarıdır." Amma sənin kimi bir adam təkəbbür əhlidirsə, o aşağıda. Gör, dünyada belə bir geyim var, dedi, yoxdur. Mömin yaxşı olmalıdır. Mömin yaxşı düşünməlidir. Mömin qeybət eləməməlidir. Müminin düşüncələri Allaha görə olmalıdır. Hədiyyələr də Allaha görə olmalıdır. Yoxsa bir şey eləyəsən, onu gətirib 1000 dəfə qaxınc eləyib kimsənin başına saxsan, o ibadətin, o yaxşılığın, o sədəqənin faydası yoxdur. Ona görə Əl-Qəsəs surəsinin 60-cı ayəsi, mən çox misallar çəkə bilərəm, ayələr çəkə bilərəm. Yetər ki, Qəsəs surəsinin 60-cı ayəsini mən sizə oxusam və bu ilə də fikrimi tamamlayacağım inşallah. Allah Teala buyurur ki, Bismillahirrahmanirrahim. Və ma utitum min şey. Və ma utitum min şey. Fəmməta'ul həyatı dünya və zinətuha. Sizə verilən hər hansı bir şey nədir o? Dövlətdir, övladdır, maldır, mülkdür, xoşgüzəran. Bu fani dünyanın malı və bərbəzəyidir. Kim var dövləti özü ilə büküb aparıb? Kim öləndə oğluna deyib ki, oğul, sən də mənimlə ölməlisən? Kim deyib ki, mənim bu yığdığım mal, dövlət, mülk, oğul, qoy qəbrimə, mən rahat olum. Belə bir şey yoxdur. Dünyaya necə gəlmişik? Çılpaq, üryan. Amma Allah bizə lütf eləyir ki, dünyadan gedəndə bizə bir dənə ağ parça qismət olsun. Allah istəmir ki, bizim abırımız açılsın. Uşağı ikən uşağı başa düşmək olar. İnsan müəyyən həddən sonra məhrəmiyyət, naməhrəmiyyət var. Allah deyir, bu ağ parçanı bükün ona. Eyiblər örtülsün. Yəni, insan səni son mənzilə ağ parça ilə yola salırlar. Yəni, təmiz ol, qusul verilir, kəfən verilir. Bu dünya ki, mal dövləti var, bunlar zinətdir, bərbəzəkdir. Filankəsin malı, mülkü, övladı, bunlar valla bərbəzəkdir, Allah'ın fanidir, məhduddur, bitəcək. Və ma indəllah xeyrun və abqa. Allah yanında olan nemətlər əbədidir. Bax, burada namaz qılırıq. Bu namazın bilsiz ki, ləzzəti nədir? Adam buradan ayrılmaz, səcdədən ayrılmaz, rükudan ayrılmaz. O eşq, o ləzzət insanı qərq eləyər, boğar. Qorxu insanın içindən götürürlər. Dünyaya meyl insanın içindən götürürlər. Allah Teala buyurur, və ma indəllah xeyrun və abqa. Nə etdiyiniz yaxşılıqlar varsa, o bağlanıb zamanında sənə təqdim olunacaq. Əfəla təqilun. Məgər ağlınızı işlətmirsiniz? Məgər şuurunuz yoxdur? Məgər başa düşmürsünüz ki, bu dünyanın bərbəzəyinə allananlar axırda bağrı çatlayır, orada ölür. Mən bu yaxınlarda bir Nəhcül Bəlağa əsərinə baxırdım. Bunu deyib, siz Allah bir dəqiqəndə halal edin vaxtınızı mənə. Həzrəti Əli əleyhissalam dünyanı vəsf eləyir. Deyir, dünya barama qurduna bənzəyir. İndi yəqin burada yaşlı adamlar bilir barama qurdu necə eləyirdilər, necə qururdular. O barama qurduda bir dənə xasiyyət var. Özü üçün yuva, ev düzəldir. O qurd, barama qurdu. Düzəldir. Deməli, gəlir, çıxır çölə, baxır, görür ki, mən təkəm də girə bilərəm burada, biraz da daraldır. Gör, nə yazır Həzrət Əli? Deyir ki, hətta təmutə qəmmən, o barama qurdu, o qədər qapını kiçildir, bağrı çatdır, onun içində ölür. Mənim olsun, yığır, axırda bağrı çatdır. Nə qədər sərvət sahibi olanlar var, o evlər ona qismət olmayıb. Mən adam tanıyıram, 10 ildir ev tikirdi, indi Allah rəhmət eləsin, ölünün dalıcan deməzlər, amma görmüşəm, 10 il tikdi, axırda bir dəfə mən dedi, Hacı Surxay, aparmışdı məni o villaya, dedi, Hacı, bax bir dənə bura necədir falan, dedim, yaxşıdır, dedim, bitir də bunu. Dedi, yox, Fransadan da memarlar gələcək falan, dedim, əşi də bəsdir də. Dedi, yox, hələ istəklərim var. Çıxanda bir dənə söz dedim, sən burada necə ayrılacaqsan? Dedi, başa düşmədim mən, dedim, yəqin səhv dedim, bağışda. Dedim, mən sənə xeyir duaya getmişim, dedim, xeyir verirəm də sənə. Deyirəm, bağla, bit, yaşa orada. Qismət olmadı, evin üstün bağladılar, istəyirdilər ki,
təmir falan köçsün, orada qismət olmadı. Onun cənazəsi oradan çıxdı. Nə olsun? İndi övladlar orada keyf eləyir. Keyf eləyir, evladlar orada biz ata yada düşmür. Heç olmasa cümə axşamı biz dədəmizi yadımızı salırıq, valideynlərimizi. O da yada düşmür. Allah Seyyid Əzim Şirvaniyə rəhmət eləsin. Deyir ki, dünyada bina cahü cəlal eyləmək olmaz. Dünyada bina cahü cəlal eyləmək olmaz. Qəmxanə olan mülkidə hal eyləmək olmaz. Nadan ilə əyləşmə, gedib aqili axtar. Nadan ilə əyləşmə, gedib aqili axtar. Bu cəhl ilə bir kəsb-i kəmal eyləmək olmaz. Dünyada durub çox demə cənnətdə mənimdir. Həqdən bu təmənnanı sual eyləmək olmaz. Sal yadə bəqa mülkini cəm eylə tədarük. Səyyad əcəl gəlsə məcal eyləmək olmaz. Bidar olasan qəbridə qəflət yuxusundan, ondan sonra dünyanı xəyal eyləmək olmaz. Seyyid hərəmi həşridə xalıq əməl istər, məhşərdə durub cəngi cidal eyləmək olmaz. Deyə bilmərsən ki, mən Peyğəmbər balasıyam və yaxud Peyğəmbər övladıyam, mənim yerim cənnətdir. Əməl olmasa vay halımıza. Allah bizi əməli salihlərdən qərar versin. Allah bizi dünya və axirətimizi xeyirli eləsin. Allah Teala balalarımıza tövbə nəsib etsin. Allah Teala şəhidlərimizin ruhlarını şad etsin. Bugün Füzulinin işğaldan azad olunan günüdür. İlahi, illərlə dua etmişdik Qarabağımızda. Qara buludları yox elə. Elhamdülillah bu qara buludlar getdi. Azan və minarələrdən azan sədaları artır. İlahi, bizim Qarabağımızı, bütün Azərbaycanımızı qoru ya Rabbim. Vətənimizin yolunda şəhadət şərbətini içən balalarımıza rəhmət elə. Qazilərimizə, yaralılarımıza can sağlığı ver. İlahi, bizi bir anda özündən ayrı salma. Ölkəmizi, millətimizi, xalqımızı, dövlətimizi, dövlətçiliyimizi qoru ya Rabbim. Dövlətimizə xidmət edənləri qoru ya Rabbim. Dövlətimizə xəyanət eləyənləri zillət paltarını geydir ya Rabbim. İlahi, aqibətimizi, axirətimizi xeyr elə ya Rabbim. Övlad olmayanlara övlad lütf elə. Borc olanların borclarını əda elə. Allah balalarımızı övliyalardan, Allah dostlarından qərar ver ya Rabbim. Bismillahirrahmanirrahim. Qul huvallahu ahad, Allahu samad, lam yalid və lam yulad və lam yekul lahu kufuwan ahad. Ölənlərimizin ruhları, şəhidlərimizin ruhları, möminə bacılarımız ki namaza gəliblər, mömin qardaşlarımızın namaz əhlidirlər, onların da valideynlərinin ruhu, balalarının salamatçılığından ötəri salavat zikr eləyək.